Ama ben ilk defa Metin'i orada uşağı da olsam gemgin gördüm çok. Gör ne kadar Mehdi Hüseyinzade insan kimi sevip ki, hatta ona büyük bir payıma hasr edip de. En çetin vaziyetlerde bile Mikhailo'da hemişe hayata bir ümit, gelebeye inan vardı. Hayır gidenden sonra birden büyük bir patlayış. Biz sevdiğimizden birbirimizi kucaklayalım. Dayanın kuş olmaz yerinde. Sloveniyalılar, onlar özlerini Mehdi Hüseyinzade'nin özlerinin kahramanları hissettiler. Hemşe deyirdi ki, ben insanların hoşbaxt olması için buradayım. Ben onu unuta bilmirəm. Milyonlarla kəşfiyyatçı olubdu. İnsan kimi çok büyük insan olduğuna kimi indiyə kimi xatirələrdə yaşayır. Ne etmək istəyirsiniz? İstəyir yazağın bırakılması için bunu imzalayasınız. Rica edirəm. Bəs sonra? Sonra da idarənizi göyə sovracağım. Ne için? Hatırladım. Gülsatan kız. Buyurun. Biz ara gidirik. Komens kambarlarına. Sana ne olur Angelik? Yorgunum. Kübar kadın rolü oynamaya alışmamışım Mikhailo. Nece? Mikhailo? Mikhailo! Mikhailo burada olup! Açlık onları Vasiliy'nin oğlumağa mecbur edip! Çelt ambarlara! O, mürəkkəb siyasi hadisələrin baş verdiyi, böyük imperiyanın bir sistemdən digərinə yenicə keçid aldığı 1918-ci ildə dünyaya göz açdı. Uşaqlığı Xəzərin sahilində, Novxanıda və Bakıda keçir. Ancaq ağlına da gəlməzdi ki, bir gün dünyalar qədər sevdiyi bu dənizə, Bakıya və doğma Novxanıya əlvida deyəcək. Uzaq sahillərdə öz adından daha çox Mikhailo kimi tanınacaq və seviləcək. Sovetlər Birliyi dağılandan sonra, müstəqilliyi əldə edəndən sonra Mehdi Hüseyinzadənin taleyi ilə bağlı, Mehdi Hüseyinzadənin döyüş yolu ilə bağlı daha çox maraqlı faktlar ortalığa çıxdı. Təxminən bir 10 il bundan qabı hansısa qəzetlərin birində mən oxudum ki, Mehdi Hüseyinzadənin taleyi tamam başqa
rakursa devam, tamam başka bir belə deyək ki, tale ile bağlı olup, tam başka bir yolla bağlı olubdur. Ancak tabii ki bu kino bədii əsər olduğu üçün sırf sənətli mövzularda, sırf sənətli əsər, sənətlərdən istifadə eləməmişdilər. 10 il bundan əvvəl Mehdi Hüseynzadənin cəbhə yoldaşı və komandiri olmuş Cavad Həkimli haqqında maraqlı bir filmə baxdıq və Cavad Həkimli demək olar ki, Mehdi Hüseynzadənin həyatının bütün çalarlarını, bütün yollarını bizə dediyi göstərdi. Mehdi 5 yaşında atasını, daha sonra anasını itirir. 1931-ci ildə Bakıda Zərgər Palan küçəsindəki 19 nömrəli məktəbdə 7 illik təhsilini başa vuran gəncin maraq dairəsi xeyli geniş idi. Ədəbiyyatla maraqlanır, şiir yazır və Səid Rüstəmov kimi bəstəkardan tarda, rayalda ifa etməyi öyrənir, dram dərnəyini gedir. Bütün bunlara baxmayaraq, rəssam olmaq istəyir və Bakı Rəssamlıq Məktəbinə daxil olur. Burada rəngarlıq sənətinin sirlərini öyrənir. Leninqrad Rəssamlıq Akademiyasına daxil olmaq üçün iki uğursuz cəhddən sonra sənədlərini Leninqrad Xarici Dillər İnstitutuna verir və qəbul olunur. Ancaq təbiətcə yaradıcı insan olduğundan təhsilini Moskva Sovet Yazıçılar İnstitutunda davam etdirmək istəyirdi. Arzum bir neçə dil öyrənib Moskva Sovet Yazıçılar İnstitutuna qayıbana girməkdir. Amma bu kursa mükəmməl frank dilini bilənləri qəbul edirlər ki, 2 il sonra xaricdə bir işə yollansınlar. Mən buna etiraz etdim. İl, iyun ayının 22-si. Mehdi Hüseynzadə səfərbərliyə alınaraq Tbilisi Hərbi Piyada Məktəbinə göndərilir. Burada o, 1942-ci ilin yayına qədər Kəşfiyyat Tağımının müdavimi kimi xüsusi təlim keçərək leytinant rütbəsi alır. Biz onu Salyansi Kazarma adlanan yerdən müharibəyə yola saldım. Mən bacımla, deməli, biz başa düşmürdük. Yox, o atlanırdı, düşürdü, yadında da şubamız vardı, ikimizin də qara. Mənim 4 yaşım, bacımın 2 yaşı, yox, anlayırdı. Amma meyti əskər paltarında, kaskada idi. Oturmuşdu yerdə, bibi Masənəm, oturmuşdu orada, Kəbləyi Masənəm. Anam rəhmətli, Piçə xanım, xalam, Hürriyyət xanım rəhmətli. Bax, biz idik orada. Amma mən ilk dəfə meytini orada uşaq da olsam, qəmgin gördüm çox. Stalinqrad, 1942-ci il. Mehdi Hüseynzadə leytinant rütbəsində şəhərin müdafiəsi uğrunda döyüşlərə qatılır. Onun son məktubu da Stalinqraddan Kalaç olan yerdən gəlib, o məktub bizdədir. Orada da yazmışdı ki, güllələrin altında yazıram. Bəlkə də bu mənim axırıncı məktubumdur. Bu məktubu düşmən güllələri altında yazıram. Burada şiddətli vuruşmalar gedir. Faşistlərin törətdikləri cinayətlərin həddi yoxdur.
insan insanın düşmənidir. Sabah biz hücuma keçirik. Mən sizə söz verirəm ki, son damla qanıma qədər vuruşacaq, sizin başınızı ucaldacam. Ölsəm də qəhrəmancasını öləcəm. Mənim barəmdə eşidərsiz. Hələlik sağ olun. Bu mənim son məktubumdur. Bundan sonra leytenant Hüseynzadənin həyatının ən keşməkeşli və gərgin illəri başlanır. 1942-ci ilin iyununda o, Kalaç şəhəri yaxınlığında yaralı vəziyyətdə almanlar tərəfindən əsir götürülür. ...279 saylı əmr. Düşmən tərəfə əsir düşmüş bütün Qızıl Ordu əskərləri ölümə məhkum olunsun. İosif Stalin, 16 avqust 1941-ci il. Beləliklə, Mehdi Hüseynzadə 1942-ci ilin sonunda Azərbaycanlılardan təşkil olunmuş Poltava vilayətinin Mirqırıq şəhərində yerləşən Vermaxtın 162-ci Türkistan diviziyasına daxil edilir. Həmin hərbi hissə, Şərqin adət-ənənələrini yaxşı bilən Alman generalı Nader Mayer'in rəhbərliyi altında təşkil olunur. Diviziyaya Azərbaycanlı polkovnik İsrafil bəy İsrafilbəyov rəhbərliyi edir. Mehdi həmin legionda Azərbaycanlılar arasında nüfuz sahibi olan Cavad Həkimli ilə tanış olur. ...1942-ci ilin sonlarında Cavad Həkimli ilə birlikdə Potsdamda 3 aylıq kurslara göndərilir. Bir tərəfdən Alman rəhbərliyinin Azərbaycanın gələcəyi ilə bağlı vədləri, o biri tərəfdən də vətənə qayıdacaqları halda onları gözləyən cəzalar legionerləri çıxılmaz duruma salır. Bu baxımdan Mehdi də minlərlə həm vətəni kimi ələ düşən bu imkandan yararlanmalı olur. Mehdi Hüseynzadə xüsusi intellekti ilə seçilən, gözəl natiqliyi qabiliyyətinə malik olan bir şəxs idi. Ona görə də kursları bitirdikdən sonra yenidən Almaniyanın Ştrans şəhərindəki Türkistan diviziyasına qaytarılır. Mehdi, Cavad Həkimli ilə birlikdə kəşfiyyat və əks kəşfiyyatla məşğul olan S-1 şöbəsində xidmətə başlayır. Böyük vətən müharibəsi haqqında bir neçə artıq film işləmişdim və yenidən bu mövzuya qayıtmaq üçün mənə böyük bir şans yarandı. Təxminən 4 il bundan qabaq bu filmi mənə təqdim eləyəndə təbii ki, mənim sevincimin həddi hüdudu yox idi və Mehdi Hüseynzadənin Bakıdan da Sloveniya kimi 4 illik həyatını mən ekranlara gətirmək istəyirdim və çox böyük araşdırmalar apardıq. Moskvada, Bakıda, İtaliyada, Avstriyada, Sloveniyada çox maraqlı araşdırmalar apardıq və araşdırmalar içərisində bizə çox şeylər məlum oldu. Belə deyək ki, məlum və naməlum hadisələr bizim üçün məlum oldu. Ancaq vaxt ötdükcə, legionerlər Alman rəhbərliyinin Azərbaycanın müstəqilliyi ilə bağlı verdiyi vədlərin arxasında heç nəyin dayanmadığını başa düşürdülər. Belə bir dövrdə İtaliya generalı Pietro Badaglio 1943-cü il sentyabrın 3-də müttəfiqlər tərəfinə keçir. Bu hadisələrdən narahat olan Alman komandanlığı hərəkatı yatırmaq üçün qoşunların İtaliya ərazisinə daxil olması barədə qərar qəbul edir. Sentyabrın ortalarında Mehdinin xidmət etdiyi 162-ci diviziya partizan hərəkatını əzmək üçün İtaliyaya göndərilir. Legionun hissələri İtaliyanın Adriatik sahillərində yerləşdirilir. 162-ci diviziyanın mənzil qərargahı Siganda da 314-cü alayın qərargahı isə Triest şəhəri yaxınlığında Villa Apicina'da mövqe tutur.
Qoşunların İtaliyaya gəlməsindən sonra legionerlər yerli partizanlarla əlaqə yaradırlar. Bu işdə Mehdinin əlahiddə rolu olur. İtaliyanın o Qırmızı Dəniz sahilinə apardılar, burada Pisa, Maria Pisa şəhərlərinin ətrafında bir neçə gün qaldıq. Neçə gün deyəndə həftələrlə. Sonra bizim yenə bir hissəmiz köçürdülər İtaliyanı bu Adriatik dənizinin sahilindən ki, gəldi biz orada bu Abasiyada, Şuşaqdı, Qorikinəllodu, bu ətraflarda olduq. Elə bir həftə idi belə təxminən gəlmişdik, xəbər gəldi ki, Mehdi Əsəd Qurbanov Cavad Həkimli qaçıb. 1944-cü il fevral ayının 6-sında Mehdi Hüseynzadə, Cavad Həkimli və bir neçə legioner Adriatik sahillərində döyüşən partizanlara qoşulurlar. Sloveniya torpağında Alman faşistlərinə qarşı döyüşləri başlayırlar. Alman hərb maşınının işinə yaxşı bələd olan Mehdinin buradakı fəaliyyəti əsasən kəşfiyyat, əks kəşfiyyat və hərbi təxribatdan ibarət idi. Mikhailo ləqəbini də ona elə burada verirlər. Mehdi Mikhailo Azərbaycanlılarının təşkil olunmuş Türküstan diviziyasında vuruşurdu. O vaxtki hərbi siyasi vəziyyət onu və cəhvə yoldaşlarını oradan qaçıb partizanlara qoşulmağa məcbur elədi. Mən də o vaxtlar Mikhailo ilə birlikdə Sloveniyadakı partizan dəstəsində vuruşurdum. Onun təşkil elədiyi əməliyyatlarda iştirak eləmişəm. O təkcə istedadlı kəşfiyyatçı deyil, həm də etibarlı dost idi. Salam, Mikhailo. Gerek ki sen değildin, bunu tanıyırsan. Oo, görürüm ki müharibə bu uca dağlara bile gelip çatırdır. Bağışlayın misiyo, bəziler deyirdi ki... Kes sesini! Sözüm yoktur misiyo. Hey koca! Bunu tanıyırsan, adı nedir? Yok, bilmirəm. Səhv eləmişəm. Yenə də kötəy deyin. Misiyə? Yeşikdəki nədir? Rəng fırça palitra. Demək rəssamsın. Paris, Paris. Tüya Parisiye Kraus. Oy, misiyə. Mən Paristanadan olmuşam, Saint-Germain'də. Atam Almandır, misiyə. Anam Fransız. Hər ikisi rəhmətə gedir, misiyə. Tupas, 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 misiyə. Misiyə, portretiniz hazırdır. Doğrusu gözləməzdim. Məncə pis çıxmayıb, misiyə. Ancaq bilmirəm portretinizdə... ...ləyaqət, hakimiyyət, aristokratlıq... ...və qəddarlıq verə bilmişəm. Hə? Qəddarlığımı nədə görürsən? Xəsislikdə. Çəkdiyim portretin pulunu vermək istəmirsiniz, misiyə? Mehdi Hüseynzadə təkcə bizim qəhrəman deyildi. Mehdi Hüseynzadə həm də Avropada, əsasən də Sloveniyanın qəhrəmanıdır və biz Sloveniyada olduğumuz müddətdə onun abidəsini görəndə və 3-4 yerdə onun abidəsini deməli, xatirəsini əbədiləşdirən yerlərlə biz rastlaşıq. Yəni yazıbdır burada ki, Mehdi Hüseynzadə burada həlak oldu. Mehdi Hüseynzadənin abidəsi, Mehdi Hüseynzadə burada dəfin olunubdur. Və Sloveniyalılar, onlar özlərini, Mehdi Hüseynzadənin özlərinin qəhrəmanları hiss edirlər. Mən sizə deyim ki, Mehdi Hüseynzadə o qədər orada rəğbətlə qarşılanıb ki, təkcə döyüşçü kimi yox. Filmdə siz baxsanız da görürsünüz ki, xatirələrdə yalnız insan kimi, insan kimi, o çox böyük insan kimi orada xatirələrdə qalıbdır. Hamımız üçün Mikhailo elə sağlığında da bir əfsanə idi. Onun həyata keçirdiyi əməliyyatlar o zamanlar faşistlər arasında böyük çaxnaşma yaradırdı.
ən çətin vəziyyətlərdə belə Mikhailo da həmişə həyata bir ümid, qələbəyə inan vardı. O, hamımızın sevimlisi idi. Müharibə illərində Triest şəhərindəki bu kazino Alman zabitlərinin tez-tez yığışdıqları məkanı idi. Mehdi Mikhailo buranı partlatmaqla 100-dən artıq Alman zabitinin həyatına son qoyur. İndi isə bura məşhur Triest konservatoriyasının binasıdır. Bura İtaliyanın Opçina şəhəridir. Qarşısında dayandığımız bu bina 2-ci Dünya müharibəsi illərində şəhərin ən böyük istirahət mərkəzlərindən biri idi. 1944-cü ilin yay axşamlarının birində Alman zabitləri üçün kino seansı təşkil olunur. Mehdi Mikhailo, partizan yoldaşı İvan Ruski ləqəbli Mirdamət Seyidovla birgə burada təxribat törədirlər. Həmin hadisədən yarım əsrdən çox keçməsinə baxmayaraq, bu kinoteatr italyanlar arasında belə adlanır. Mikhailo'nun partlatdığı kinoteatr. Yavaş-yavaş getdik, gördük, ayaq taxılatçısı gəlir, yerə uzandıq, fonunda görüşür də, kölgələr gelir. Tapıltı yavaş-yavaş yeri qulaqsın, geri xəbər verir. Görük, aralandı tapıltılar, ayaq taxılatçı getdilər. Durduq, yolu keçdik. Yolu keçəndən sonra, xeyri gedəndən sonra birdən böyük bir partlayış. Biz sevdiğimizden birbirimizi qucaqlayırıq. Ki ilk əməliyyatımız çox yaxşı keçdi. Nahajamose u predmestju Nove Gorice, to je kraj Šempas. V tem kraju bura Sloveniyanın Novogorica şəhərinin Şempas qəsəbəsidir. Bu ərazidə Sovet qoşunları və Yugoslav partizanları almanlarla çox gərgin döyüşlər keçiriblər. Mikhailo da bu yerlərdə dəfələrlə təxribatlar törədib. Almanların qoşun hissələrinə və qərargahlarına hücumlar təşkil edib. O zamanlar mən də Mehdi Mikhailo'nun partizan dəstəsi ilə tez-tez əlaqələr saxlayırdım. Biz slovenlər partizanlara köməkli edirdik. Belə ki, növbəti əməliyyatdan sonra Mikhailo dostu ilə birgə Vitovle kəndinə qalxırlar. Biz hazırda Vitovle kəndindəyik. Bu evin çardağı Mikhailo'nun son döyüş yeridir. Dostu ilə Mehdi kəndə daxil olanda kimsə almanlara Mikhailo'nun burada olduğu barədə xəbər verir. Mikhailo və dostu, bax, bu evin çardağında döyüş mövqeyi tuturlar. Ancaq almanların onları mühasirəyə almaq istədiklərini görəndə, dostu evi tərk eləyərək bu istiqamətdə aşağıya tərəf enir. Az keçməmiş onu vururlar. Mikhailo isə döyüşə-döyüşə pəncərədən tullanaraq kəndin yuxarı tərəfinə çəkiləndə Alman snayperi onu yaralayır.
yaralı Mikhailo döyüş yerindən uzaqlaşsa da, meşəlikdəki arxın kənarında həlak olur. Mehdi Hüseynzadə bizim Sovet İttifaqı qəhrəmanlarından, bəlkə də yeganə qəhrəmandır ki, müharibə onun təkcə belə deyək ki, döyüşçü həyatına təsir eləm, həm də onun həyatına, mənəviyyatına, ailəsinə təsir eləyibdir. Çünki bu insan 42-ci ilə kimi Sovet ordusu sıralarında qulluq eləyibdir, 42-ci ildən 44-cü ilə kimi legioner həyatı yaşayıbdır və 44-cü ildə isə yenidən partizan sıralarına qoşulubdur. Mən sizə bir maraqlı hadisəni də deyim ki, sizə Mehdi Hüseynzadə bəlkə də sağ qalsaydı, Sovet İttifaqına dönməyəcəkdi. Çünki bu filmdə də siz hiss edirsiniz, onun çox qəribə bir taleyi olubdur. Təxəllüsü Mikhailov filmində ən çox göstərmək istədiyimiz odur ki, müharibə insanların həyatını necə dəyişir. Ki partizan Mikhailo bu kətdə gizlənib. Əgər onun yerini deməsəz, hər 5 nəfərdən biri güllənənəcək. 3 dəqiqə vaxt verirəm. Şeytandır, iblisdir, yadandır. Axır ki Mikhailonun özüdür. Tutun onu! Mikhailoda qeyri-adi xüsusiyyətlər vardı. Əməliyyat vaxtı nə qədər ciddi idisə, adi vaxtlarda bir o qədər mehriban və səmimi idi. Desəm ki, onun ən yaxın dostu mən Anjela idim. Bəlkə də digərlərinin xətrinə dəyərəm. Çünki ətrafındakı bütün adamlar onu çox istəyirdilər. O da hamıya qarşı son dərəcə həssaslıqla yanaşırdı. Həmişə deyərdi ki, mən insanların xoşbəxt olması üçün buradayam. Mən onu unuda bilmirəm.
Mənim adım Anton Velikonyadır. Biz Mehdi Mikhailovun Sloveniyanın Çipovan qəsəbəsindəki məzarı önündəyik. Mən də o zamanlar partizan dəstəsindəydim. Mikhailovun əvvəlcə kənd sakinləri və partizanlar həlak olduğu yerdə, Vitovlədə dəfn etdilər. Ancaq ora almanların nəzarətində olduğundan, bir həftə sonra biz onun nəşini bura, müttəfiq qoşunların nəzarətində olan Çipovan qəsəbəsindəki qardaşlıq məzarlığına gətirdik və burada da dəfn elədik. Onun dəfn günü bütün korpusda matəm elan olunmuşdu. Mehdi Hüseynzadənin döyüş yoldaşı olmuş paçtalyon bir qadınla biz rastlaşdıq. Hətta gör nə qədər Mehdi Hüseynzadə insan kimi sevib ki, hətta ona böyük bir poema həsr eləyibdir. Yəni, Mehdi Hüseynzadə Sloveniyada, Avropada təkcə kəşfiyyatçı kimi yox. Milyonlarla kəşfiyyatçı olubdur. İnsan kimi, çox böyük insan olduğuna kimi, indiyə kimi xatirələrdə yaşayır. Dövlət Təhlükəsizliyi Nazirliyinin 1946-cı il 5 mart əmrindən 1. 1630 saylı casus barədə axtarış əməliyyatı başlansın. 2. Casusun şəxsiyyəti müəyyənləşdirilsin. Əldə olunan ilkin məlumatlar belədir. Bu şəxs 1943-44-cü illərdə Almaniyanın Ştrans məntəqəsində yerləşən Azərbaycan Milli Legionunda təbliğat təşviqat şöbəsində işləyib. Legionları Almaniyaya vicdanla xidmət etməyə çağırıb. Sağdırsa, deməli, SS-də xüsusi vəzifə sahibidir. Bu casus Mikhailo idi. Maraqlıdır ki, onun artıq əfsanəyə çevrilmiş qəhrəmanlığı haqqında həqiqət məhz bu əmrlə başlayır. Belə ki, barəsində casus axtarış əməliyyatı ilə iş açılsa da, 1948-ci ildə Sovet İttifaqı Komunist Partiyasının iclasında qonaq kimi iştirak edən İtaliya Komunist Partiyasının baş katibi Talmira Taliyatsinin Stalinlə söhbətindən sonra hər şey dəyişir. Taliyatsi Stalinə deyir, bizimlə birgə Qafqazdan Mikhailo adlı gənc vuruşurdu. Kəşfiyyatçı idi. 1944-cü ildə qəhrəmancasına həlak oldu. Yugoslaviya Komunist Partiyasının baş katibi, müharibə dövründə Yugoslaviyadakı partizanların komandiri Broz Tito, Mikhailo haqqında bütün materialları SSRİ-yə gətirərək Stalinə təhvil verir. Mikhailonun sənədlərinin işlənilməsi, o dövrdə Azərbaycan Dövlət Təhlükəsizliyi Komitəsinin mayoru Heydər Əliyevə tapşırılır. Məhz, onun hazırladığı sənədlər əsasında casus axtarış əməliyyatı gero işi ilə əvəz olunur. Mikhailoya 1958-ci ildə Sovet İttifaqı qəhrəmanı adı verilir.